İl stil ləqəbi ilə tanınan stilist İlnur Həsənovun doğum günü məclisində iki rəqqasın oriental rəqsi gündəmə səs salıb. Big Az Oxu Aza İstinadən xəbər verir ki, dəbdəbəli gecəni oriental rəqsi ilə coşduran bu dəfə oğlan rəqqas olub. Üzünü bağlayıb, göbəyini asan rəqqas səhnəyə çıxaraq rəqsi isə qonaqların diqqətini özünə cəlb edib. Rəqsini nümayiş etdirən oğlan rəqqasa tanınmış rəqqası Aygün də qoşulub. Açıq-saçıq libası ilə oriental oynayan Aygün, bu dəfə sinə dekoltalı bədənə oturan qəhvəyi rəngli əlbisə ilə oğlan rəqqasa əsl master-klass göstərib.